Hər vaxtınız xeyir olsun dəyərli dostlar, gözəl insanlar. Bilirsiniz nədən danışmaq istəyirəm. Gəlin diqqət edək bütün xəstəliklərə. İstər allergik reaksiyalar olsun, istər ağır şiş xəstəlikləri olsun. Hər birinin başında immun sisteminin zəifliyi durur. Bəli, düz eşitdiniz. Hər birinin başında immun sisteminin zəifliyi durur. Bilirsiniz niyə? Çünki bu günlərin mağazadakı, satışdakı çörəklərin keyfiyyəti, kimyəvi tərkiblər, sürətləndirici dururlar, donuz tükü, nə bilim ördək tükü qatılmış çörəklər. Bu günlərin fast food, ayaqüstü yeməklər. Bu günlərin Azərbaycan, bütün dünyanın əksər ölkələri, Avropa ölkələri palma yağlarına veto qoyub, amma bizim Azərbaycan dövlətində satılır. Bu hara satılır? Nəyə satılır? Pendirlərimizin tərkibinə, yağların tərkibinə, südlərin tərkibinə, mayonezlərin tərkibi, hər biri bunlar qablaşdırılmış məhsulların hər birinin tərkibi spet yağlar yazılıbsa, bəli, palma yağlarından söhbət gedir. Ona görə də insanlar sintetik qidalar yedikcə daha tez acırlar və də xəstəlikləri daha tez kəskinləşir. Gəlin yaxın keçmişə baxaq. Nənələrimiz, babalarımız adi su, biz ona adi su deyirdik. Amma bugün deyirik ki, o suyun pH dəyəri yüksək idi. 8 idi o suyun pH dəyəri. Amma bugün biz hansı sudan içirik? Bütün şirkətlər, 99,99% şirkətlərin suyunun pH dəyəri 5'dir. Bundan ehtiyat eləyin. pH dəyəri 5 olan və də mağazadakı çörəklərdən ehtiyat eləyin. Bunlar sizin xəstəliklərinizi kəskinləşdirəcək gedəcək. Yəni, bu şeylərə diqqətli olun, ayıq olun. Bax, o dövrdə nənələrimiz, babalarımız niyə rahat yaşayırdı? Niyə bu qədər xəstəliklər yox idi? Çünki buğda çörəyi yeyirdilər, arpa çörəyi yeyirdilər, qarğıdalı çörəyi yeyirdilər, çovdar çörəyi yeyirdilər. Onlar da nədən ibarət idi? Lifdən ibarət idi. Liflə zəngin idi. Adi mən sizə bu çörək, məsələn, balatı ilə zəngin idi. O dövrdə droj yox idi, balatı idi. Qatıqdan tuturdular, sarmaşıqdan tuturdular, düyüdən, arpadan, üzümdən, hər bir şeydən bala tutmaq olurdu. Bax, amma bizim çörəyin tərkibi Qızıl Əhmədi almasının balatısıdır. Bu çörəkdə, yəni o keçmişdəki çörəkdə yeyənlər artıq, bizim xəstələrimiz artıq bilirlər ki, hansı keyfiyyətdədir. O dövrdə niyə insanların immun sistemi güclü idi? Çünki buğdanın çörəyini və yaxud da arpanın və yaxud da qarğıdalın və yaxud da çovdarın çörəyini yeyirdi. Liflə zəngin idi, qəbizlikləri yox idi. Ödləri düz işləyirdi, qaraciyərləri düz işləyirdi, həzm problemləri yox idi. Bağırsaq insanın ikinci beynidir. Əgər həzm problemi varsa, o insanın beyni düz işləyə bilməz. Hansı işdə olur olsun, hansı sahədə olur olsun. Ona görə də hətta balatı, görün Allah nə gözəl yaradıb bu təbii neməti. Balatı buğda unu ilə qarışaraq, çovdar unu ilə, arpa unu ilə, qarğıdalı unu ilə qarışaraq avtomatik olaraq maqneziumu insan orqanizmasında artırır. Hansı ki biz bu günlərin apteklərdə maqnezium gəzirik ki, yorğunluğumuz gecə yata bilək, yuxumuz möhkəm olsun. Orqanizmdə seleni artırır, sink artırır, dəmiri artırır. Görürsünüz, liflə zəngindir. Bütün orqanizm işləyir, bütün bağırsaq işləyir. Və ona görə də o dövrdə insanlar daha güclü idilər. Daha immun sistemləri güclü idi. Xəstəliklərə dözümlü idi. Amma gəlin görək, bugünkü dövrdə mağazadakı ağ çörəklər tərkibində 51, bir nəfər zəng elədi deyir ki, 51 çeşiddə kimyəvi qatqı qatılır. Heç onu deməyim. Elə onun tərkibinin əhəng, sorbit, donuz tükü, ördək tükü, sürətləndirici kimyəvi qatqılı drojlar. Yəni, bu unun tərkibinə sırf buğda unu olsa, əlbəttə ki, insanlar hamısı rahat yaşayarlar, xoşbəxt yaşayarlar, optimist olarlar. Bugün insan şəhərə çıxırsan, insanların hamısının üzündən negativlik yağır. Niyə? İnsan yaxınlaşır sənə, aurası ağır. Niyə? Çünki D vitamini zəifdir, maqneziumu zəifdir, gecə yata bilmir, əsəb üzdədir. Ona görə də insanlar rahat qidalana bilmədiklərinə görə də bugün səhər-səhər ailəndə sənə rahat aura, yüksək enerji ötürə bilmirlər. Bax, hamısının problemi hava. Havaya indi biz bir şey tapa bilmirik. Yəni, maksimum şəkildə hər kəsin, kimin həyatı varsa ağac əkməyə çalışsın. Yediyiniz meyvələrin, yediyiniz tumları heç birini tökməyin zibil qabına. Bir bərk-bərk də torba ilə ağzını möhkəm bağlayırsınız. Bağlamayın.
Gedin yol boyu kəndlərə getdikcə, rayonlara getdikcə yığın bir torbaya, qurudun, səpin hər yerə. Balkondan aşağı atın əgər torpaq varsa. Qoyun o da zaman-zaman o gilasmı, o hər hansı bir ərik tumumu, hər hansı bir calaq da olsa, cır da olsa çıxsın. Bu bizim oksigenimizdir. Bu bizim sağlamlığımız deməkdir. Amma bu günlərin bir dənə binadan ötürü görün nə boyda ağacları kəsirik biz. Nə qədər ziyan veririk biz oksigenimizə. Biz öz orqanizmamızı, birinci öz orqanizmamıza o ziyanı veririk puldan ötürü. Əgər orqanizm sağlam olmayandan sonra o pul sizin nəyinizə lazımdır? Vallahi heç nəyinizə lazım deyil. Bax dostlar, bu günlərin insanları məhv eləyən oksigenin çirkli olmağıdır. Mağazadakı satılan çörəklərdir və də suyun pH dəyərində 5 olmağıdır. Ona görə də bu çörəklərdən ehtiyatlı olun. Bax, mən də artıq bizim müştərilərimiz də məni ilə sağlam yaşamağa başlayıblar. Əgər sizin də allergik reaksiya, şəkəriniz, zobunuz, yüksək qan təzyiqiniz, ürək probleminiz, qaraciyər probleminiz, əsas da qəbizliyiniz, öd probleminiz, çörək yeyən kimi köpürsünüzsə, bax, düz ünvandasınız. Siz də bu çörəkdən alıb yeyə bilərsiniz. Sağ olun, salamat qalın. Özünüzdən müğayət olun.